Gürcüstanda marixuana çəkmək leqallaşdırılıb. Gürcüstanın Konstitusiya Məhkəməsinin qərarına görə bundan sonra yüngül narkotika çəkmək cinayət sayılmayacaq. Məhkəmə bunu Konstitusiyada əksini tapan 16-cı hər bir şəxsin öz istirahət və əyləncə formasını müəyyənləşdirmə hüququ var. Dövlətin bu hüquqa müdaxiləsi qəbul edilməzdir maddəsi ilə əsaslandırıb. Keçlə futbol klubunun iki oyunçusu Mir Hüseyn Seyidov və Nizami Hacıyev saxlanılıb. Oyun satmaqda şübhəli bilinən futbolçuların baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsində dindirildikləri bildirilir. Ali məhkəmədə Heydər Əliyevin heykəlinə Qul Bayramınız Mübarək şüarı yazıldıqdan sonra həbs edilən gənc fəal Qiyas İbrahimovun şikayəti üzrə məhkəmə prosesi keçirilib. Məhkəmə şikayəti təmin etməyib. Beynəlxalq Şahmat Federasiyası yeni reyting cədvəlini açıqlayıb. Belə ki, azərbaycanlı qrasmeister Şəhriyar Məmmədov ilk dəfə olaraq dünya şahmat reytinqində 3-cü pilləyə yüksəlib.